İnsanlar həmişə düşünür ki, yer kürəsi sürətini yavaşladaraq onları gözləyəcək. Ancaq yox, bu belə deyil. Dünya öz sürəti ilə fırlanır, saat öz sürəti ilə hərəkətini davam etdirir. Bugün nəsə başladısa, bir gün mütləq bitəcək. Bu həyatın qanunudur, həyat belə qurulub. Mən öz saatıma baxıram, sənsə saatlarla öz telefonuna. Bu hərəkətinə görə səni heç vaxt bağışlamayacaq. O sadəcə sənin diqqətini yayındırır. Buna görə də mən sənə məsləhət görürəm ki, reallığa qayıdasan. İndiki vaxt sənin vaxtındır. Sən xoşbəxt adamsan ki, sənin nəsə etmək üçün bu qədər çox vaxtın var. Sən vaxtın boğazından yapışıb, maksimum dərəcədə sənə lazım olanı ondan almalısan. Ey sən, bu dəqiqə mənə qulaq asan adam. Elə bu dəqiqə özünə söz ver ki, vaxtının bir dəqiqəsini belə boşa sərf etməyəcəksən. Çox insanlar bu boyda imkanları qaçırırlar. Çünki ilk baxışdan onların işi fəhlə işinə bənziyir. Elə bir insan görmədim ki, vaxtı allada bilsin və yaxud onu pulla ala bilsin. Çünki Tanrı onu bizə ödəniş olmadan verib. Mənim səndən fərqim bilirsən nədir? Fərq yoxdur dostum. Mən sadəcə vaxtın texnikasını anlamışam. Vaxt ona hörmət edəni sevir. Uğur xırda-xırda uğursuzluqlardan hazırlanmış bir mənzərədir. Hansı ki öz rəssamı tərəfindən dəfələrlə çəkilib. Sən qərar qəbul etməlisən, nə istəyirsən və bunun üçün gecə-gündüz çalışmalısan. Sən idarəni ələ alırsan və ya ondan imtina edirsən. Sən öz həyatını idarə etməlisən, çoxlarında isə bu əksinədir. Bu çarxa baxan şəxs, sən artıq öz həyatını idarə etməlisən. Bacarmaram demə, bu mənə maraqlı deyil. Mənim marağım sənin onu bacarmağındadır. Öz üzərinə mümkünsüz gördüyün işləri götür və onları özün üçün əl çatan et. İnan ki, mümkünsüz heç nə yoxdur. Aktiv həyat sür və hücum etmək üçün məqam gözləmə. Hədəfi gözə al və onu məhv elə. Sən hər gün qalib olmağı düşünərək orada qalmışsan. Qalib olmaq üçün nə edəcəyini düşün. Taktika qur və fiziki güclü ol. Qalibiyyəti qoy bir kənara. Özünə disiplin qoy və hər gün hərəkət elə. Bunları etdiyidə bilirsiniz nə olur? Siz qalib olursunuz. Sadəcə qalib olmaq üçün çalışmaq vacibdir. Onu düşünmək yox. Plan qurun və planlı şəkildə hərəkət edin. Bu sizə vaxt qazandıracaq və idarə etmə sükanı sizdə olacaq. Həyatda iki mühüm hadisə var. Anadan olduğunuz və vəfat etdiyiniz an. Elə edin ki, kiçik müddət dünyada boşluq yaratmasın. Həyatın mənalı olsun deyə o boşluğu doldurman vacibdir. Əsas da budur ki, qərar qəbul edərkən qorxma. Qorxmaq üçün bu dünyada bizim vaxtımız çox azdır. Hərəmizə müəyyən qədər vaxt verilib. Və bu vaxt göründüyü qədər də çox deyil. Ona görə də hərəkət etməlisən. Nə sabah, nə bir gün. Hətta bugün axşam belə yox. Bəs edəcəyini sonraya saxladın. Elə bu dəqiqə başla.